Almetrade'in dəmir və dəmir məmulatlarının yerli və beynəlxalq bazarda ticarəti ilə məşğuldur. Şirkət 2016-cı ildə təsis edilmişdir. Qısa müddət ərzində özü ilə bərabər daha 5 şirkət təsis etmişdir. Bu da Almetrade'in Georgia, Almetrade'in UK, Alcom, Almet Logistics və Alchem Trading şirkətləridir. Fəxrlə qeyd edə bilərik ki, dünyanın 10 CARE sertifikatlı trading şirkətlərindən biriyim. Bu da Böyük Britaniyaya dəmir məmulatlarının tam idxalına icazə verən bir sənəddir. Hal-hazırda Şimali İrlandiya bazarına fiqurlu dəmirin 25-30% idxalını Almet Trading təşkil edir. Və bunu da qeyd etmək istərdik ki, biz Azərbaycanda ixrac yönümlü şirkət olaraq formalaşmışıq. Buna misal olaraq ilk dəfə Azərbaycandan Misirə alüminium pəhsitatların ixracını təşkil edən şirkət də Almet Trading-dir. Məqsədimiz bir Azərbaycan trading markası olaraq dünya ticarətinin ekosistemində iri miqyaslı iştirakçıların siyasına daxil olmaq və bununla da Azərbaycanda qeyri-neft sektorunun inkişafına tam dəstəyimizi verməkdir. İlk dəfə Paşa Bank'la 2017-ci ildə əməkdaşlar başlamışıq. O zamanlar Paşa Bank'dan digər maliyyə təşkilatlarından nisbətən fərqli baxış gördük. Bu da öz növbəsində trading şirkətlərinə vacib olan əməliyyatçılıq, çərçivədən kənar düşünmə, klassik deyil də innovativ bankçılıqdan yararlanmağa imkan yaratdı. Hal-hazırda Paşa Bankı bir çox məhsullarını istifadə edirik. Onlar akreditivlər, kredit xətləri, garantiyalar və ən əsası da valyuta heç məhsuludur. Paşa Bank Almet Trading Azərbaycanda ilk dəfə beynəlxalq miqyaslı A reytingli sığorta şirkəti Euler Hermes'lə əməkdaşlığa başlamışdır. Bu da öz dövrəsində bir Azərbaycan bankının beynəlxalq dəmir ticarəti bazarında həm dəstəyinə, həm maliyyələşdirməyinə imkan yaratmışdır. Nəticə itibarilə trading portfelimizdə beynəlxalq ticarətin payı 10%-dən 40%-ə qalxmışdır.